Görkəmli rus şairi Aleksandr Puşkinin anadan olmasının 219-cu il dönümü ilə əlaqədar Bakının mərkəzində onun abidəsi qarşısında toplantı keçirilib. Şairin heykəlinin önünə gül dəstələri qoyulub. Çıxış edənlər Puşkinin həyat və yaradıcılığından, onun öz əsərləri ilə dünya ədəbiyyatında əbədi iz qoymasından söz açıblar. Bu tədbirlərin Azərbaycan və Rusiya xalqları arasında dostluq və mədəni əlaqələrin gücləndirilməsində böyük rol oynadığı da vurğulanıb. Qeyd edilib ki, Rus ədəbiyyatının formalaşması və inkişafında Puşkinin misilsiz xidmətləri olub. Bu səbəbdən də onun ad gününün bayram kimi qeyd edilməsi təsadüfi deyil. Rus dili bütün dünyada ən çox yayılmış 10 dildən biri sayılır. 300 milyon insan rus dilini özünə doğma sayır. Demək olar, yarım milyard insan rus dilində danışır. Bunlar çox böyük rəqəmlərdir. Qeyd etmək lazımdır ki, rus dili dünya miqyaslı mədəni irsdir. Bu, elmin, incəsənətin dilidir. Özünə hörmət edən hər bir kəs rus klassiklərinin yaradıcılığı ilə tanışdı. Bu siyahıda da Puşkin öndə gedir. Puşkin dünyanın bütün xalqları tərəfindən sevilir. Onun çoxsaylı poemaları, şeirləri, nağılları bir çox xalqların dillərinə tərcümə olunub. Yaradıcılığında rus xalqının arzuları öz parlaq ifadəsini tapıb. Puşkinin əsərlərini görkəmli Azərbaycan şairləri və yazıçıları da tərcümə ediblər. Puşkini yaşından və peşəsindən asılı olmadan hər kəs oxuyur. Bakılı şagirdlər isə onun əsərləri əsasında səhnəciklər təqdim ediblər. Bu gün dahi şairin anım günüdür. Onu bütün dünya tanıyır. Elə bir insan olmaz ki, Puşkinin adını tanımasın, hansısa əsərini oxumamış olsun. Bu gün biz də onun xatirəsini anırıq. Mən oxumağa başlayandan Puşkinlə tanış olmuşam. Puşkin bu, rus ruhunu duymaq üçün əsasdır. Onun sətri oxusan, anlamazsan. Hər bir sətri diqqətlə oxumaq lazımdır. Bizi ilk sinifdən onun əsərlərlə tanışıq. Puşkinin anadan olduğu gün həm də bütün dünyada beynəlxalq rus dili günü kimi qeyd edilir. Bu münasibətlə Bakı Slavyan Universitetində rus dili və ədəbiyyatı üzrə 10-cu olimpiyadanın nəticələri açıqlanıb. Təhsil Nazirliyi və Rusiyanın Azərbaycandakı səfirliyinin təşkil etdiyi müsabiqə 5 ay davam edib. Olimpiyadada həm Azərbaycan, həm də rus dilli siniflərin şagirdləri iştirak ediblər. 24 turdan ibarət yarışma Azərbaycanın 17 şəhər və rayonunda baş tutub. Məqsəd aydındır. Biz rus dilinin populyarlaşdırılmasına çalışırıq. Bu proses qarşılıqlı sürətdə gedir. Bu işdə azərbaycanlı müəllimlər, valideynlər, şagirdlərin özləri də bizə yardım edirlər. Onlar bilirlər ki, rus dili uşaqların gələcək planlarına kömək edə bilər. Çünki rus dili çox mühüm ünsiyyət vasitəsidir. 10-cu yubiley olimpiyadasında 605 təhsil müəssisəsinin 2811 məktəblisi iştirak edib. Nəticədə 170 şagird qalib seçilib. Onların hamısına diplom və xatirə hədiyyələri təqdim olunub. Bugün Azərbaycanda rus dilinin inkişafına ciddi önəm verilir. Ölkədə 120 mindən çox məktəbli rus dilində təhsil alır. Fərəh Sabirqızı, Ennara Əliyeva, Leyla Qurbanova, Firuz Rəhimov, CBC.